Hazırda Mərkəzi Nevçilər xəstəxanasındayam. Koronavirusa yoluxmağım doğru xəbərdir. 4-5 gündür ki burdayam. Bunu Azərbaycanın tanınmış məşqçilərindən olan Nadir Qasımov deyib. İyunun 27-sində yubileyini 70 yaşını qeyd edəcək Qasımov koronavirusa hansı şəraitdə yoluxduğunu bilmədiyini qeyd edib. Mən NZS kəsəbəsində yaşayıram. Evimin qabağında 200 metrlik boş zona var. Ayaqlarım kəyməsində hər gün axşam saat 9-dan sonra çıxıb gəzirdim. 5-6 dövrə vururdum. Gəzəndə də çalışırdım ki, heç kimlə ünsiyyət qurmayım, təmasda olmayım. Başa düşürdüm ki, kiminləsə ünsiyyətə gir isəm koronavirusa yolxa bilərəm. Amma nə qədər özümü qorusam da virusun mənə kimdən keçdiyini bilmədim. Birdən birə hərarətim yüksəldi, özümü yaxşı hiss etmədim. Təcili yardıma zəng etdim. Gəlib test götürdülər. 2 gündən sonra cavab gəldi ki, testin nəticəsi pozitiv çıxıb. Koronavirusa yoluxmuşam. Xəstəxanaya gətirildim. Həyat yoldaşımla birlikə qalıram. O da test verdi. Onun testi neqativ çıxdı. Yalnız məndə pozitiv oldu. O hazırkı durumunu da izah edib. Hərarətim 37 dərəcədən aşağı düşəndə normal oluram. Amma 37-dən yuxarı qalxanda təngnəfəslik yaranır. Hazırda məni həkim lər tibb bacıları nəzarətdə saxlayır, qayğıma qalırlar. Afvadan Ağasəlim Mirjavadov zəng vurub hal-efalımla maraqlanıb, 7-8 gündən sonra məndən təkrar test götürüləcək.